May qulaq as. Demək, istər indiki zamanda, istər keçmişdə, gələcəkdə hər birində iki dənə davam edici zamanda var. I do, I am doing, I have done. I was doing, I had done. Bax, I am doing, I have been doing. I was doing, I had been doing. I will be doing, I will have been doing. Tap onları yaz qabaqlarını. Yo, yo, canlıdır burada, yanındadır. Bax, tapmadın hansılar? Rəqəmlə də 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4 deyil. İkilər və dördləri deyirəm. Ha. Hamısında 2 4-lər. I am doing. Salam, Samir, nə tərsən? 1, 2, I was doing. Yaz da bir dənə mənə WhatsApp-a. I was doing, I have been doing. I will be doing, I will have been doing. Sonra. Onlar nə idi? Davam edici zaman. Davam edici zamanda iki cür olur. Həm nəticəlisi var, həm nəticəsiz. Deməli, bunlar. Bunlar deyəndə elə davam edici zaman var. İki cür olur. O birisilər də iki cürdür də. Hər biri iki cürdür. Yaxşıyam, yaxşı olur. Bir dənə WhatsApp-a yazdım. Dəyişən əmrlərini davam edir. Necə olur? Əmrləri. Okey. 6 dənə davam edicidir, 6 dənə qeyri davam edici. Tamam mı? Davam edici. 6 qeyri. Bu 6 davam ediciyə nə yazılır? Nə yaza bilərsən ki onlara? Nəsə bir üzərə indi. Ha, cavab qoyaq. Tofiq. Ha, davam edici zamanlardır da. Üzə iki yerə bölünür. İki yerə, 6 şeyə, ona görə demirdim ki, davam edici zamanın nəticəsizi, nəticəlisi var. Ona görə. Hə. Yəni davam edicilər iki cür olur. Nəticəlisi və nəticəsizi. Nəticəlisi have-lə olur, have been doing. Nəticəsizi də have-siz. Gördüm Samir, yazdım, yazdım. Nəticəli, nəticəsiz. Nəticəlilər Cavab verir. nə ilə olur? Have-lə. Və bu o qədər bəsit bir şeydir ki, də. İndi bir kəlmə desəm başa düşəcəksən. Nəticəsizlər have-siz. İndi qulaq asma. Bax, bax, I am standing here. I am standing. Dayanmaqdayam, dururam burada. Ha? İndiki davam edəcəm. I am standing here. I am looking at here. Nə bilim, I am teaching here. Ha, indi bunun nəticəlisi. Nə üçün lazımdır? Bir dənə qayda var.